Çox incə məqamlara toxunursunuz doktor, həqiqətən də ümid edirəm ki, izləyiciləriniz sizin bu dediyiniz dəyərli fikirlərdən, tövsiyələrdən yararlanacaqlar. Belə bir sualla müraciət etmək istəyirəm. Bir insan səhər yuxudan oyanarkən ilk olaraq nələri etməlidir ki, gününü daha pozitiv, daha dinamik və daha rahat keçirsin? Yuxudan durmamışdan qabaq axşam yatmağı var bunun. Axşam yatanda düşünərək yatmalıdır. Mən sabahım çox gözəl olacaq. Sabah mən işimə gedəcəm, müdirimlə xoş söz deyəcəm. Sabah yuxudan duran kimi tez gedim anama deyəcəm, ana sabahın xeyir, ata sabahın xeyir, nənə sabahın xeyir. Bax, bu onu düşünərək yatmalıdır. Və yuxudan duranda da mütləq mənim düşüncəmdə keçmişdə olduğu kimi hamı bir-birinə sabahınız xeyir deməlidir. Sabahınız xeyir sözü adi bir söz olsa da, amma bunun frekansı çox gözəldir. Və təsəvvür elə ki, bir insanı görürsən, səhər-səhər işə gedəndə deyir, sabahınız xeyir olsun. Və yaxud da bir aparıcı xanım kimi sabahınız xeyir olsun. Bəli, bəli. Biz sabahınız xeyir olması düşünməliyik ki, sabahımız xeyir olsun. Hətta mən son vaxtlar öz səhifəmdə paylaşıram ki, nə dünən var, nə bu gün var. Bir dənə elə sabah var. Hanı sabah? Sabah elə bu gündür. Dünən də sabah idi, o birisi gün də sabah idi. Yəni o birisi günün dünəninin sabahı bu gündür.